Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâkil ecmaîn. Ve salatu ve selamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve habibi kulubil alemin. Ebil Kasimi Muhammed ve alihi tayyibine tahirin ve lanetullahi ala a'daihim ecmaîn. من الآن إلى يوم الدين. أما بعد، فقال الحكيم في محكم كتابه الكريم: بسم الله الرحمن الرحيم. الذين يذكرون الله قياما وقعودا وعلى جنوبهم ويتفكرون في خلق السماوات والأرض ربنا ما خلقت هذا باطلا سبحانك فقنا عذاب النار. أوصيكم عباد الله ونفسي بتقوى الله və nəzmi əmrukum. İnşallah həm sizi, həm özümü dəvət edirəm ilahi təqvaya və işlərinizdən nəzm nizamınız olsun. Bugünkü bəhsim inşallah ilahi nemətlər barəsindədir. Çox əzəmətli bir bəhsdir. Amma sadəcə cümə olduğu üçün mən elə qısa şəkildə bəzi anonsları nəzərə çatdırıram. Allah Quran-ı Kərimdə bizə bu cür deyir. Ali İmran surəsinin 191-ci ayəsində. Əlləzin, o şəxslər ki, yətəfəkkərun Allaha qiyaman və qu'uda. Onlar həm ayaq üstə, həm oturan yerdə. Və əla cunubihim, uzandığı yerdə. Yəni, hansı formada olursa olsun, öz duruşundan, yerişindən asılı olmayaraq daimən Allahın yaratdıqları barəsində fikir edərlər. Allahın yaratdıqları barəsində fikir edərlər. Sonra da bunu deyərlər: Rəbbənə ma xələqtə haza batila. İlahi, sən nə yaradırsan, heç birisini batil yaratmamısan. Subhanəkə fəqinə əzabənnar. Allah, bizi əzabdan görür. Ayə ümumi şəkildə başdan ayağa hikmətləndir. Bu cür deyir ki, yəni birinci müminin dəğdəğəsi daimən Allahı və Allahın yaratdıqları barəsində düşünməkdir. Təfəkkür eləmək. Bu təbiidir. Dünya barəsində çox təfəkkür eləmək, əlbəttə bu yaranışın fəlsəfəsini təfəkkür eləmək insanı Allaha çatdırır. Buna şək şübhə yoxdur. O axirət barəsində də çox təfəkkür eləmək insanı Allaha yaxınlaşdırır. Amma dünyanın başqa formada, yəni o ilahi dəyərdən yox, başqa prizmadan təfəkkür eləmək insanı axirətdən, Allahdan uzaqlaşdırar. Onun üçün də çox mənim əzizlərim, Quran-ı Kərimin özündə dünya və nemət barəsində bəhs olunanda çox gözəl bir ayədir. Səhv eləməsəm Kəhf surəsinin 7-ci, 8-ci ayəsində, siz də axtarın, tapın. Orada Allah Təbarək və Təala buyurur ki: "İnna cealna ma alal arzi zinətən laha." Biz yerdə nə yaratmışıq, o yerin gözəlliyidir, yerin zinətidir. Müminin yox. Məsələn, yer kürəsində nə qədər gözəlliklər var. Dağlar, daşlar, dərələr, çaylar, cürbəcür gözəl yeməklər, gözəl səyahətlər. Bu, yer kürəsinin zinətidir. Allah buyurur ki, niyə? Özünüz də bilirsiniz, çünki o gördüklərimizin hamısı bir gün eyni gözəl olduğu kimi, bir gün nədir? Solur, gözəlliyini əldən itirir. Gül nə qədər gözəldir, bir müddətdən sonra solur. Ot nə qədər gözəldir, indi yaşıl ota baxırsın, insan nə qədər ləzzət alır. Amma bir müddətdən sonra ot yetişəcək, öz gözəlliyini itirəcək. O gözəlliyini itirəcək. Odur ki, siz bunu bilin, nə gözünüz nəyə düşsə o yer kürəsinin gözəlliyidir. Bizim gözəlliyimiz deyil o. Və bizim gözəlliyimiz nədir? Bizim gözəlliyimizi Allah Təbarək və Təala buyurur ki, Allah Təbarək və Təala buyurur: "Və habbab aleykumul iman." Mən insan üçün gözəlliyi ancaq iman qərar vermişəm. İman, Allaha inan bizim gözəlliyimizdir və bu da solan deyil, müvəqqəti deyil. Həmişəlik nədir? Bir sifətdir insan üçün mömin. İman insan üçün həmişəlik bir sifətdir. Bəli, daimən də biz bu fikirdə olmalıyıq ki, bu nemət əlimizdən getməsin. Ən gözəl nemətlərdən biri Quran-ı Kərimdə olunan dualardır. Bu cürdür ki, Rəbbənə la tuzigh qulubana bə'də iz hədəytənə. Ey Allahım, bizi hidayət eləyəndən sonra qəlbimizdəki imanı bizdən alma günə. Bizi hidayət eləyəndən sonra qəlbimizdəki imanı bizdən alma. Ona görə görürsünüz, Allah Quran-ı Kərimdə biz möminlər üçün nemət olaraq bizim üçün bir müminin sifətlərini sayır. Mömin hansı sifətlərdə olmalıdır? Bir behişt nədir, onu bizim üçün sayır. Məsələn, behişti sayanda bizim bəlkə də həqiqətinə varmamış bir neçə xüsusiyyəti Allah Təbarək və Teala önə çəkir. Behişti sayanda, yəni behiştin ləzzətləri öz yerində, behiştin rahat. Onlardan biri yalan danışmamaqdır. Yalan eşitməməkdir. Kiminsə sözünü danışmamaqdır. Məsələn, Allah behişt xüsusiyyətlərinin sayında deyir ki, behiştdə siz yalan eşitməyəcəksiniz, bihudə söz də eşitməyəcəksiniz. İndi siz təsəvvür edin, Allah eləməmiş, biz məsələn bir ömrümüzü bihudə keçirdik. Məsələn, bir 5-10 nədə, məsələn deyirəm, amma bir yarım saat bir yerdə oturaq, orada nə danışırıq, sonda o danışığımızın bir nəticəsi olmayaraq o süfrədən ayrılaq. Məsələn, yarım saatımız getdi hədər. Heç elə. O da ləğ, bihudə. Behişdə yoxdur, yalan da yoxdur. Amma möminlərin sifətini sayanda Allah Təbarək və Teala möminlərin halətini sayanda Qur'an-ı Kərimdə zahirən Həşr surəsinin 10-cu ayəsindən Zuanə sayır. Orada əcibdir. Buyurur ki, möminlərin əsas sifəti budur ki, onlar buyurur, yəni möminlər deyir, Rəbbənə, ey bizim Allahımız, və la təcəl fi qulubina ğildən lilləzinə amanu. Bizim qəlbimizdə iman gətirənlərə qarşı heç kin qərar vermə. Yəni əgər qəlbimizdə kin olsa, dünya ləzzəti bizim ağzımızdan gedəcək. Və dünyanı cənnətə çevirə bilməyəcəyik. Dünyanın cənnət olmağı, dünyanın ləzzətlərindən biri Allah özü bizim adımızdan dua edir, bizi öyrədir. Deyir ki, Allah, mənim qəlbimdə heç kimə qarşı nədir? Kin qərar vermə. Və la təcəl fi qulubina ğildən lilləzinə amanu. Rəbbənə innəkə rəufur rəhim. Onun üçün, baxın, mənim əzizlərim, təfəkkür o səmtdə olmalıdır ki, insanı Allaha sarı aparsın. Bu həqiqi mənada insan, Allah insana bəxş elədiyi ən gözəl nemətdir. Ən gözəl nemətlərdən biridir. Baxın, məntiqdə bir də qayda var. İndi burada tələbə qardaşlar da var. İnsanı tərif eləyəndə, yəni bizi başqa varlıqlardan ayıran bir hissə. İndi burada Möminin surəsində bir ayət oxuyacağım sizin üçün. Nədir o bizi başqalarından ayıran o hikmət nədir? Bizi başqalarından ayıranda məntiqdə. Belə deyərlər ki, əl-insanu heyvanun natiq. İnsan danışan canlıdır. Heyvan ərəb dilində danışan deməkdir. Daha doğrusu canlı deməkdir. Danışan natiq. Özü çox maraqlı şeylərdən biri budur ki, Allah Təbarək və Teala ahirətdə, qiyamətdə ahirətin özün canlı adlandırır. İnnəl ahirətə ləyyəl həyəvan, belə bir ayə olmalıdır, ola bilər ərəbsini səhv elədim. Ahirət canlıdır. Ahirətin canlısı bilirsiniz nədir? Ahirətin canlısı budur ki, Allah Təbarək və Teala Quran-ı Kərimin özündə deyir ki, Quran-ı Kərimin özündə deyir ki, bir yerdə deyir, insanları cəhənnəmə təqdim eləyəcəklər. Bir yerdə deyir, cəhənnəmi insanlara təqdim eləyəcəklər. Burada məlumdur, cəhənnəmi insanlara təqdim eləyəcəklər. Bizim şuurumuz var. Cəhənnəmi gördü, bildi ki, Allah eləməsin. Ha, təqdim olundu, bildi, bilirik bu nədir. Bəs bu nə sözdür ki, Allah deyir ki, bir yerdə insanları cəhənnəmə təqdim edəcəklər. Yəni cəhənnəmə deyəcəklər ki, bu sənin əhlündir, bax. Cansız, şuursuz, dərksiz bir şeyə Allah digər insan onu təqdim edərlər. Deməzlər. Ona görə Allah Təbarək və Teala deyir ki, axirət canlıdır. Hər şeyin canı var, hər şeyin şuuru var, hər şeyin idrakı var axirətdə. Hətta orada behişti divarı, dünya da o cürdür ya. Məsələn, bəzi şeylər var, rivayətlər, biz onlara nətər sənə deyim, elə baxırıq da rivayətdir. Məsələn, deyir ki, məsələn, məscid qonşularından şikayət edəcək, əgər məscidə gəlməsələr. Qonşularından şikayət edəcək. O məscidin divarının, daşının şuuru dərki olmasa o, şikayət edə bilər Allaha? Şikayət edə bilməz ki. Deməli, bunun dərki, idrakı var. Baxın, insanı tərif edəndə məntiqdə bu cür deyirlər ki, insan danışan canlıdır. Elə həqiqətən də burada bütün varlıqlardan biz fərqliyik. O təfəkkür barəsində deyirəm. Amma məsələn, Peyğəmbərdən rivayət də var, Əyyəmə əleyhissalamdan rivayət də var ki, insan danışmaq qızıl da olsa susmaq gümüşdür. Ya bəzi yerdə deyirlər ki, mömin daima susar. Deməli, insanın xüsusiyyətlərindən biri də insanı başqa varlıqlardan ayrı o susmaqdır. İnsanın məntiq cəhətindən müqəvvimi susmaqdır. Hansı susmaq? Heyvan ki susur, dili yoxdur. Bizdə o susmağı demirlər ki. Zülmün qabağında susmaq demirlər ki, orada ki, sən eləyə bilərsən, danışasan, kimisə qeybətini eləyəsən, kimisə təhqir eləyəsən, bax evdə ha, fərq eləmir kənarda. Kimisə nəsə deyə bilərsən, onun nədir? Qəlbin sınır, susursan. Bu susmaq insanı başqa varlıqlardan ayırandır. Sükut özü ibadətdir də, təfəkkürdür, sükutdur, nitqdir. Bunlar özü ibadətdir. Onu görürsünüz, insan o qədər əzəmətli bir varlıqdır ki, axırda bu təfəkkürün nəticəsi nə olur? Biz fikirləşirik. Fikirləşirik, sonda nə olsun? Bu fikrin nəticəsi nədir? Fikrin nəticəsi budur. Allah buyurur ki, bu, yəni bu fikirləşən möminə deyir ki, Rəbbənə, ey bizim Rəbbəmiz, ma xələqdə haza batila, sən heç nəyi batil yaratmamısan, heç nəyi mənasız yaratmamısan. Subhanəkə fəqinə əzabən nar, sən hər eyibdən paksan, bizi cəhənnəm odundan qoru ginər. Pəs təfəkkürün, fikrin sonu nədir? Aləmin haqq və gözəl, nizamlı bir qanun uğrunda yaranışı ki, hamını aparacaq Allahın məhzərinə hesab aparmağa. Və o bir dənə də ayə oxuyum, çox sizi yormaq istəmirəm. Yazın əvvəlidir. Hələ o ayla da girməsi havaların bu vaxtında. Amma bu yaz özü qiyamətin bilirsiniz də nişanələrindən biridir. Allah Quranda yazı qiyamətə bənzədir. Ki necə ki qışdan çıxan ölü torpaq can alır, başlayır o torpaq dizərməyə. Allah da deyir qiyamət bu cürdür. Heç ağzına gəlməzdi ki, heç can əlaməti olmayan bir ağacdan nə gözəl bir dənə nədir? Yarpaqlar və meyvələr verdi. İnsan barəsində Möminin surəsində bir də nöqtə məhzər rəst eləyim, çox sizi yormayım. Bugün də bayramdır, bizim 8-ci imamımızın doğum günüdür. Allah bu cür buyurur. وَلَقَدْ خَلَقْنَا الْاِنْسَانَ مِنْ سُلَالَةٍ مِنْ tin. Biz insanı pak bir torpaqdan yaratdıq. Summa cealnahu. Sonra isə qərar verdi o insanı nutfətən fi qərarın məkin. Nütfə formasında çox etibarlı və mötəbər bir yerdə. Summa xalaqnal nutfətə ələqə. Sonra isə biz həmin nütfəni çevirdik qan formasına. Fəxalaqnal ələqətə muzətə. Çox diqqətlə qulaq. Bu qanı keçirtdik elədik ət. Fəxalaqnal muzətə izamən. Sonra bu ət formasında olanı keçirtdik bir hissəsini elədik sümük. Sonra buyurur ki, fəkəsəfnəl izamə ləhmən. Bəs bu sümüyü də ətlə örtdük. Eşitdiniz də mən nə oxudum siz üçün. Bu heyvanlarda da eynidir, bizdə fərqi yoxdur. Bura qədər biz heyvanlarla da müştərəkik. Buradan o yana Allah təbarək və təala bizi, sırf biz insanı ayırdı. Sonra buyurdu ki, summa, sonra, summa, sonra ənşəməhu xalqən axər. İnsana başqa bir həyat verdi, başqa bir can verdi, başqa cürə yaratdı onu. Yəni bu proses ki getdi, sonra biz insan, bu başqa bir şeyi alimlər çox danışırlar, bir yerə çıxarda bilmirlər. Deyirlər, bu sirr dedi, çaşfılı imamlardan, peyğəmbərdən soruşurdular, bilirlər ki, o Allah bizə başqa bir şey verdi, başqasına verməyib, o nədir? Bəzilər deyir ki, Allah Quran-ı Kərimdə deyir ki, Allah Quran-ı Kərimdə deyir, axı, və nəfəxtu fihi min ruhi, öz ruhumdan insana bilədim ki, budur. Bəzilər deyirlər, ümumən insana ruh gəlməkdir. Çox şeylər deyirlər, amma axı özləri də deyirlər ki, ayənin əsl mənası Allahın yanındadır. Şayət də inşallah İmam Zuhur eləyəndə biləcək. Amma bura qədər bilin ki, burada Allah bizə elə bir şey verib ki, bizdən başqa heç kəsinə vermir. Bizi bütün varlıqlardan ayıran bir şeydir. Çünki ayə nə deyir? Deyir, summa, biz sonra insanı başqa bir yaranış verdi ona. Başqa bir, bundan sonra Allah təbarək və təala deyir ki, bundan sonra başqa bir yaranış verəndən sonra deyir ki, fətəbarəkallahu əhsənül xaliqin. Aşk olsun, eşq olsun insanı yaradan varlığa. O eşq bu sonraki bizə nə verdi? Onun hesabınadır. Çünki əvvəldən verdiyi nədir? Oradadır. Ona görə də mənim əzizlərim, bax, biləyin, bizim əzəmətimiz, bizim nədir? Təfəkkürümüz nədir? Və təfəkkürdən də ən mühümü budur ki, nədir? Biz ilahi nemətləri düşünək. O nemətlər, maddi nemətlər hamısı öz yerində, mən bayaq ayəsini deyim, amma bir sadə bir söz deyim. Allah Quran-ı Kərimdə buyurur ki, Quran-ı Kərimdə buyurur ki, bu cür. Əl-malu vəl-bənunu zinətül həyatı dünya. Mal, övlad, mal maldır bilirsiniz sərvət. Övlad da dünya zinətidir. Sonradan Allah təbarək və təala başqa bir yerdə buyurur ki, Əl-yevmə la tuzza malun və banun. Bu gün bir gündür ki, ya qiyat günü. İnsanın nə pulu, insanın köməyinə yetişəcək, nə malı. Pəs bilinir ki, nemətlərin içərisində ən qiymətli nemət həmin mənəvi nemətlərdir. O mənəvi nemətlərdir ki, Allah Təbarək və Teala həmin o mənəvi nemətlərdə inşallah bizim halımıza şamil eləsin. Ki, o mənəvi nemətlərin içərisində birincisi Qur'an-ı Kərimdə harda nemət sözü qeydsiz, şərtsiz işlənilibsə, oradan məqsəd vilayət və imamətdir. Çünki Allah Təbarək və Teala Qur'an-ı Kərimdə buyurur ki, bu gün sizdə nemətlərdən soruşulacaq. Əl-Hakumut Təkasür surəsində. Orada İmam Cəfər Sadiq buyurdu ki, Allahın şəni ondan yuxarıdır ki, bizə biraz yemək içmək verə, ondan sonra deyə nədir? Gəl o yemək içmənin hesabını ver. O haramın hesabını ver, o başqa bir şeydir. İnsan təcavüzə cavab verməlidir. Amma buyururlar ki, və nədir nemət? Buyurdu ki, nemətdən məqsəd həmin bizik. Yəni imamətdir. Ya Quran-ı Kərimdə ayə var, Maidə surəsində Əl-yevmə əkməltu lakum niməti. Bu gün sizə nemətimi tamamladım. Yəni imaməti sizə nədir? Elan elədim. Vəhdət özü bir dənə nemətdir. Allah Quran-ı Kərimdə özü buyurur ki, mənim nədir? Möminlərin və müsəlmanların bir yerdə, bir-birini başa düşüb bir yerdə yaşamaqlığı onlar üçün böyük bir dənə nədir? Nemətdir. Pəs əsas budur ki, Allah bizi ilahi və mənəvi nemətlərdən bərxurdar eləsin. Allahın belə əzəmətinə bizim təfəkkürümüzü, ümumən susmağımızı, ibadətimizi Allahı düşünməyə qərar versin. İnşallah o qoca, Sabir əmi bayaq dedi, o məscidə gələnlərdən biri xəstədir, Allah ona şəfa versin. Allahın belə əzəmətinə cəmi xəstələrə, xüsusən xərçəng xəstələri ki, ağır xəstələr var, həqiqətən də dözülməz haldadılar. Ağır ya bəzi qazilər var, dözülməz bir haldadılar ki, Allah onlara səbir verib dözürlər. Allah hamısı onları neynəsin? İmam Zaman pənahında tezliklə şəfa versin. Sizi və bizi axir aqibətimizi bir xeyir eləsin. Bu gözəl gündə Allah Təbarək və Teala bu İmam Rızanın doğulduğu mövlud gündə bizə bayramlıq olaraq İmam Zamanın zuhurun nəsib eləsin. Allahın belə əzəmətinə ona edilən ibadətlərdən ləzzət almağı bizə nəsib eləsin. İnşallah həm sizi həm özümü dəvət edirəm ilahi təqvaya. Allahdan arzu edirəm ki, onun istədiyi yerdə ömrümüzü xərcləyək və onun istədiyi ibadətləri, onun istədiyi əməlləri daha çox yerinə yetirək. Və Allahdan arzum budur ki, qiyamət günü bizi dünya və axirət heç vaxt abrımıza aparmasın. Allah cəmi mömin, möminatın hamısı Əhl-i Beytlə məşhur eləsin. Bugün ən gözəl bayramlardan biridir. Zahirən imamət və vilayət səmasının 8-ci ulduzu İmam Rıza Salamullahın dünyaya gəldiyi gündür. Zilqədə ayının 148-ci ayında İmam Musa Kazım Salamullahi aleyhin ailəsində gözəl bir dənə övladı ki, adı Əlidir. İmam Rızanın bilirsiniz ki, adı Əlidir. Rıza onun ləqəbidir. Anasının adı Tükdəmdir. Sonradan İmam Rıza dünyaya gələndən sonra İmam Musa Kazım onun adını dəyişib Tahirə qoydu. Künyəsi Əbül Həsəndir. Ləqəbi Rızadır. 35 yaşında imamətə çatıb. 203-cü ildə, yəni 183-cü ildə imam imamətə çatıb 203-cü ildə dünyasını dəyişib, 148-ci ildə də dünyaya gəlib. İmam Rıza Salamullahi aleyhin ümumən imamət bölümündə, indi bilmirəm məlumatınız var ki, yoxdur, ən nətər deyim, elə bil imamətin ikinci dirçəliş dövrü adlandırırlar. Yəni İmam Rıza Salamullahi aleyhin həyatı bütün imamların həyatından fərqlidir. Fərqi də bundadır ki, İmam Rıza Salamullahi aleyh uzun müddət türmədə yatdı. Hala 14 il deyirlər, 2 il deyirlər, 4 il deyirlər, işim yoxdur. Uzun müddət İmam Rıza Salamullahi aleyh türmədə yatdı. Zindanda yatdı, Harun Rəşid zindanında. Və bu zindanda da şəhadətə yetişəndən sonra hala zahirən bəzən deyirlər 5-6 dənə fəhlə heç kimin xəbəri olmadan o dövrü məsələn hambal dedilər. Gizlin şəkildə bunu apardılar, dəfn elədilər. Bunun dəfnindən dostlar avamlığından düşmənlər vicdicə istifadə edədilər ki, imam ölməyib, qeybət çəkib elə deyilən Mehdi budur. O da imamlar dövründə bir sıxıntı yaşandı İmam Rıza'nın dövründə. İmam Musa Kazımın sonra indi də tayfalar var, məşhur tayfalar, bəzi də səhv eləmirəmsə Suriyada yaşayırlar. Vaqifiyyələr var. Vaqif yəni dayanan, vəqf eləyən. Bu Vaqifiyyələr İmam Rıza, İmam Musa Kazımdan sonra dedilər ki, İmam Musa Kazım yoxdur. Axı bunun dəfnini görmədilər. Uzun müddətdə cəmaatın arasında olmadılar. Avam cəmaatı da bu cür inandırdılar ki, İmam qeybə çəkilib. Bir sırada adam da tamahdan bunu elədi. Çünki İmam Rıza salamullah dövründə İmam Rıza şiəçiliyi diriltmək üçün müəyyən bölgələrdə, məsələn, Şamın özündə, ondan sonra Kufədə, Mədinədə xüsusi adamlar təyin eləmişdi, Beytülmalı yığırdı, yığdırırdı, deyirdi möminlərin arasında paylayın ki, onlar sıxıntıdan qurtarsın, təbliğ eləsinlər. Bunlar da İmam Rıza ilə İmam Musa Kazım salamullah şəhadətə yetirəndən sonra pul da çox idi, gözləri qamaşdı. Biraz da eşitdilər ki, nədir? Burada aha deyirlər İmam qeybə çəkib, fürsət. Hətta İmam Rıza onların birinə yazdı ki, neçə min dinar, 30 mindən nə qədər dinar səndə pul var. Deyir, sənin atın ölməyib ki, qeybə çəkib, gözləyir, gəlsin ona verək. Deyirəm, İmam Rıza salamullah dövrü belə bir dövr idi. Həm zalim xəlifələr bu fürsətdən istifadə edib imaməti saxlamaq üçün, həm avamlar, həm də düşmənlər, Əhl-i Beytin düşmənləri bu cür hücum elədilər, bu dini aradan saxlasınlar. Amma İmam Rıza salamullah mətinliyi və gözəl təbliğatı nəticəsində bunlar hamısı xunsu oldu və imamət öz silsiləsində davam elədi. Odur ki, İmam Rıza salamullah təqzibən deyirlər ki, imaməti ikinci bir həyatı, imaməti təzədən dirildən bəyat. Allamə Təbətəba öz də deyir. Bəlkə də sizin içərinizdə Məşədə Kərbəlaya gedənlər var, inşallah getməyənlər Allah nəsib eləsin, gedənlərə Allah təzədən nəsib eləsin. Allamə Təbətəbai deyir, mən cürət eləyib bu sözü deyənmərəm, ancaq mən həyatda yaşamışam onu. Allamə Təbətəbai deyir ki, imamlar hamısı mehribandır, rəufdur. Amma İmam Rızanın mehribançılığı fərqlidir. O daha da rəufdur. Yəni, hərəmlərin hamısını gəz, İmam Rızanın hərəmin qapısına çatanda adam ağlamalıdır. Bir hiss var. O bütün imamlarda o cür var. Amma İmam Rızada daha çoxdur. İmam Rıza daha da çox. Bəlkə də o qəribçilikdəndir ki, məsələn, bizi o qəribçilikdən tez qəbul eləyir. O da məşhur sözdür. Buyurlar ki, imamların hamısı rəufdur. Amma İmam Rıza salamullah əleyh daha da nədir? Rəufdur, daha da mehribandır. Onun ki, İmam Rıza salamullah əleyh çox əziyyətlər çəkir, tam bunlar imamət bəhsi və imamət bəhsindən mənzurumuz, məqsədimiz nədir ki? Yəni, imamət bəhsi olmasa, heç nübüvvət də olan deyil, yəni peyğəmbərçilik də olduğu kimi davam eləyən deyil. Onun üçün də əsl peyğəmbərçiliyin olduğu simasında yaşamaq üçün imamət şərtlərdən biridir. Çünki imamsız peyğəmbər də dərk eləmək mümkün deyil. Quranı da dərk eləmək mümkündür. Görürsünüz də, məsələn, cürbəcür gündə biri çıxır, istəyir özü bildiyi kimi Qurana məna versin. Bilməyənlər biraz ona dəstək verirlər. Maraq üçün cəmaatı, məsələn, nətər deyim, gündəmdə saxlamaq üçün, nə üçün. Məsələn, görürsən, gah özündən ayə deyir, gah tərcüməsini səhv deyir, gah ayənin, məsələn, misdaqını səhv deyir insanları çaşdırmaq üçün. O da İmam Rıza bunların hamısından qələbə çaldı və bu Əhl-i Beyt məktəbini bizim aramızda yaşatdı. Və İmam Rızadan da məşhur dənə hədis İmam Rıza buyurur ki, mömin mömin olmaz məgər onda 3 dənə xüsusiyyət olmasa, biri Allah xüsusiyyəti, biri peyğəmbər və biri də imam. Buyurur, Allah xüsusiyyəti eyb örtməkdir. Yəni, buyurur ki, özünüzü Allaha oxşadın. Allah necə hamının eybini örtür, siz də başqalarının eybini örtün və bir-birinizin də eybini örtün. Peyğəmbər xüsusiyyəti, peyğəmbərin xüsusiyyəti mudaratun nasdır. İnsanlardan davranıb. Peyğəmbər insanlarla davranıb. Yəni, hər kəsi əməlinə görə qarşılanmayıb. Bəlkə Peyğəmbər öz ürəyinə görə qarşılanıb. İmamətçi də səbirdir. Görürsünüz, imamlarımız nə qədər əziyyətli olub və bütün bu əziyyətlərə baxmayaraq və səbirdə olublar. Allahın verək bu günü bizim hamımıza İmam Zamanın zuhuru ilə muştuluq versin. Cəmi müşkillərimizi həll eləsin. Allahın verək əzəmətinə bizi imamətin, vilayətin davamçılarından qərar versin. Allahın verək